Ərzi dəyərli izləyicilər, Qəbələdə Kaspiyan fiş balıq evidir. Möhtəşəm düzəldiblər. Möhtəşəm ideyadır. Qəbələdə deməli birinci balıq evi buradır. Var, balıq evləri çoxdur, amma bura möhtəşəmdir. Düzdür, qiymətlər bahadır. Onu da qeyd edeyim ki, gərək yaxşı pul. Pulla gələsiz bura. Super yerdə. Özünüz görürsünüz, balıqlar burada sivecidir. Balıqlar da sivecidir. Tuturlar, təmizləyib, şerif verirlər. Maşallah olsun.